İran Cumhurbaşkanı İbrahim Reis'in son Azerbaycan temaslarında vermiş olduğu mesajlar geniş yankı uyandırdı. Reis'in yanı sıra Azerbaycan Cumhurbaşkanı İlham Aliyev'in de açıklamaları iki ülke ilişkilerinde bir dönüm noktası oluşturabilir. Nitekim Azerbaycanlı siyaset uzmanları da ilişkilerin daha yüksek seviyeye çıkabileceğini değerlendirdi. İran Cumhurbaşkanı İbrahim Reisi, Dışişleri Bakanı Hüseyin Emir Abdullahyan, Tebriz Cuma İmamı Ayetullah Ali Haşim ve Doğu Azerbaycan Valisi Malik Rahmeti'nin içinde bulunduğu helikopter Azerbaycan'dan ülkeye dönüş sırasında düştü. Önemli isimler kazada şehit oldu. Bu olay İran'ın iç siyaseti kadar bölgesel ilişkilerde de bir dönüm noktası oluşturacak. Özellikle de Azerbaycan'la münasebetlerde. Zira kazadan saatler önce yapılan görüşmede her iki ülke liderinin açıklamaları geleceğe dair önemli mesajlar içeriyordu. İki ülke arasındaki əlaqə heç nədən asılı olmayaraq xələl görməyəcək və sarsılmayacaq. Bu əlaqələr gündən günə daha da artacaq və daha da möhkəmlənəcək. Mən cənab prezident İlham Əliyevə bildirdim ki, İran İslam Respublikasının Azərbaycan Respublikası ilə əlaqələri inkişaf etdirmək üçün heç bir maneə yoxdur. Bizim əlaqələrimiz bütün sahələrdə ən yüksək səviyyədə olmalıdır. Düşmənlər nə Azərbaycanın, nə də İranın inkişafını görmək istəmirlər. Düşünürük ki, Azərbaycanın inkişafı bizim də inkişafımızdır. Bugün bu möhkəm zəmin üzərində qurulan dövlətlər arası münasibətlər hesab edirəm ki, ən yüksək səviyyə qalxıb. İran-Azərbaycan birliyi, dostluğu sarsılmazdır. Heç kim bizim aramıza girə bilməz. Bu səylər əbəsdir və biz bugünkü mərasimlə bunu bir daha sübut edirik. Reisiyle görüşen son lider olan Aliyev, başsağlığı mesajlarının ardından taziye için Bakü'deki İran Büyükelçiliğini de ziyaret etti. Dikkat çeken ifadeler kullandı. Benim onunla çok sayılı görüşlerim, her zaman mende çok büyük təsirat bizi bırakırdı. Onunla son görüşüm ise tarihi bir görüşüydü. Və həm o, həm də mən bu görüşü məhz tarixi görüş kimi adlandırmışdıq. Həm xalqlarımıza, həm bütün dünyaya çox açıq mesaj idi. Biz dostluq, qardaşıq, biz birlikdə bundan sonra olacağıq. İbrahim Reisinin son ziyaretini Azərbaycan sınırına yapması zaman zaman kışkırtmalarla önemli sınamalardan geçen iki ülke ilişkilerinin ileri seviyeye çıkarılmasında mihenk taşı olabilir. Azerbaycanlı siyaset uzmanları da bu görüşte. Bu situasiyadan yararlansınlar. İstənilən da biz Azerbaycanlılar İranda sabitliyin, əminamanlığın olmasının istəyirik, tərəfdarıyıq. Çünkü belə bir məşhur misal var. Qonşunun evi yanarsa, sən də təhlükədə olacaqsan. Üstəlik bizim İran təkcə bizə 765 kilometrlik quru sərhədli olan ölkə deyil. Həm də dediyim kimi dost, qardaş ölkədir. Biz ortak tarixi, ortak mədəniyyəti, ortak məzhəbi, ortak dini bölüşən ölkələrik və biz maraqlıyıq ki, İran-Azərbaycan münasibətləri rəhmətli prezident İbrahim Rəisinin vurğuladığı kimi bundan sonra daha da inkişaf edəcək. İran'da 28 Haziran'da yapılacak seçimlerde yeni cumhurbaşkanı belirlenecek. Siyasal bilimci Elhan Şükürlü hangi isim göreve gelirse gelsin ilişkilerin sekteye uğramayacağını vurguladı. İran'la Azerbaycan arasında konflikt yaratmak isteyen güveler olsa da onlar bu isteklerine nail olabilmeyecekler. Bundan sonraki merhalede İran ve Azerbaycan müstəqil Müslüman ölkələri kimi karşılıklı fayda veren şəkildə əməkdaşlıq münasibətləri quracaqlar və mən hesab edirəm ki, İranda növbəti mərhələdə kimin prezident olmasından asılı olmayaraq İranla Azərbaycan arasında münasibətlər daha da inkişaf eləyəcək. Çünki hesab edirəm ki, İbrahim Rəisinin Araz çayı üzərindəki 19 maydakı çıxışı, Azərbaycanla bağlı çıxışı həm də İran siyasi elitası üçün bir növ Azərbaycanla bağlı bir vəsiyyəti kimi qəbul olunacaq və o həm də İran-Azərbaycan münasibətlərinin yaxşılaşmasında müstəsna rolu olan figurlardan biri kimi xatırlanacaq.
Siyaset uzmanı Nazım Cafer Soy ise Azerbaycan'ın ilk dakikalardan itibaren kaza ile ilgili hassasiyetine dikkat çekti. Azerbaycan Prezidentinin zaten başsağlığı mesajı var. Azerbaycan Xarici İşlər Nazirliyinin başlanğıcı mesajları var. Eyni zamanda Azerbaycan Prezidenti de İran səfirliyini ziyaret edib ve orada başsağlığı dəftərini imzalayıb, orada da Azərbaycan xalqının, Azərbaycan dövlətinin mövqeyini ifadə edib. Bu mənada da əslində qonşular arasındakı normal münasibətlərdə də, yəni də insani boyut baxımından da bu cür proseslər əslində normal qarşılanması gərəkən.